Dəhəli Azərbaycanlılar, hörmətli Diktator TV izləyiciləri. Bu gün sizə Diktator İlham Əliyev oğlu, balaca Heydər'in ağır xəstəlikdən əziyyət çəkməsi haqqında sizə məlumat verəcəm. Mövzuya keçməzdən əvvəl gəlin bir az bu balaca Heydər haqqında bir-iki sətirlik bir araşdırma aparaq. Görək bu balaca Heydər'in Əliyev ailəsindəki rolu nədən ibarətdir. Deməli belə, balaca Heydər'in dünyaya gəlməsi labüd idi. Çünki o 69-cu ildən bəri gələn Heydər Əliyev monarxiyasının davamçısı olmalı idi. Amma Əliyevlər bu monarxiyanı davam etdirməsi arzusu ürəklərində qalır. Belə ki, balaca Heydər ilsi qan xəst xəstəliyindən əziyyət çəkir. Bəli. Hal-hazırda balaca Heydər ilsi qan xəstəliyindən əziyyət çəkir. Elə bu səbəbdən də balaca Heydərin aktiv siyasi həyata atılmır balaca Heydər Hətta bu ilki parlament seçkilərinə qatılmır. Həm onun bu ilki parlament seçlərinə qatılacağını gözləsək də bu baş vermir. Balaca Heydər namizədliyi sırasında değildi bu günkü bu ilki parlament seçkilərində. Və qəribədir ki, Azərbaycanda bələdiyyə sədrlərinin belə evladları xarizədə təhsil aldığı bir halda prezidentin oğlu Bakıda təhsilinə aldığım universitetdə təhsilə başa vurdu. Çünki onu xaricə gözdən uzaq yerə buraxmamaldılar. Səbəb xəstəlikdir. Daha sonra Dövlət Təhlükəsizlik Xidmətində Məddət Əmsinin yanında əskərlik çəkən Heydəri tezliklə elə məs DTX sıralarında görməyi görmək gözlənsə də, bu dəfədə siyasi şərhçilərin bütün bu proqnozları düz çıxmadı. Bütün bu proqnozlar onun bu ciddi xəstəyinə görə alt üst oldu. Bu xəstəlikdən əziyyət çəkən insanların 30 yaşdan çox yaşamadığı bildirilir. Onun isə hal-hazırda 23 yaşı var və bu o deməkdir ki, o hələ daha 7 il dünyanın ləzzətini çıxarda bilər. Bəs dünya ləzzətini çıxarmaq üçün balaca hedənin hansı sərvət var? Gəlin bu vaxtda da biraz ağaştıraq. Belə ki Washington Post qəzetində dərc olunan araşdırmada məlum olub ki, balaca Heydər hələ 11 yaşında olanda Dubayda dəyəri 44 milyon dollar olan 9 mülk alıbdır. İlham Əliyev oğlu Heydər Əliyev üçün Göy Göl Dövlət Qoruğunu özəlləşdirərək mülk salıb orada. Məqsəd balaca Heydərin şərəfinə. Heydər Əliyev 9 bundan başqa Heydər Əliyev 9 yaşında Rub, Rub, Rublyova Uspensky şosəsində, Rusiya da Rublyov Rublyova Uspensky şosəsində yerləşən Mayambek bağları qəsəbəsində Dmitri Medvedevin iqamətgahının qonşuluğunda yerləşən 35 milyon dollarlıq dəbdəbəli evin sahibi oludur. Ə, deməli, Əliyev ə, Heydər, bu balaca Heydər Əliyevin Mülkün sahəsi 7000 kvadratdan artıqdır. Evin sahəsi isə 1.6000 kvadratdır. Onu da daha bir məlumata görə həm Mayambek bağları artıq Əliyevlərin yuvası adlandırmaq olar. Bəli, əziz diktator izləyici. Bunu bəyənirsiniz, paylaşın. Balaca Heydər ağır xəstəlikdən Balaca Heydər, yəni Əliyevlər varidatının davamçısı Balaca Heydər çox ciddi, ağır, ir, ağır və belədimdə ilsi qan xəstəliyindən əziyyət çəkir.